deyirəm, ağır günlər, çətin günlərdə yanımda olublar, mənimlə olublar. Demək olar ki, bu 4 ildə artıq 4 il tamam olacaq. Mütəmadi görüşmüşük, burdan deyil, ruhani qardaşlarımız var, hacılarımız var, qazilərimiz var, ondan sonra valideynlərdən var, bir neçə yoldaşlar da gəlməyib, Allah kömək olsun. Belə keçirmişik, dərdi qəmi belə bölüşmüşük, dünyamız bu cür gəldi indi. Görürsən ki, mənim atam da, sizin valideynlərimiz də, onların da o uşaqlıq dövrləri 41-45-ə təsadüf elədi, bir ailədən üçü getdi qayıtmadı, ikisi getdi qayıtmadı. Bu 30 ildə də ki, bu müsibət bizim yaxamıza vadar olub, ondan da bir cürlər ki, bir hər şey, demək olar şükür Allahındı, bu millət bir 90% qurtulub məsələdən. Amma hələ də bizim üçün ona bir təhlükə olaraq qalırlar. Nə qədər o millət var, biz üçün həmişə təhlükə var. Niyə? Çünki onların niyyətləri xəbisdir, ondan sonra bizə qarşı amansızdırlar, qəddardırlar, ondan sonra çox zülümkardırlar. Məsəl üçün, götürün, əsrlərimizlə hansı rəftarları edirlər, heç bir dünya konvensiyasına sığmayan hərəkətləri, zülümləri, istəmləri yapırlar, məsəl üçün bu millətə. Allah bu cəmatı elə bir faşist erməninin şərindən qorusun. İnşallah ki, bir dənə əl yazmam var, onu oxuyacağım sizlər üçün. İstəyirsən, çəkmək də olayım. Çünki sabah da onu ola bilər, onda o geniş məclisdə deyirdik, ondan sonra o yələ orada işitsinlər. Burada isə sizlər üçün deyirəm.